Oktyabrın 19-u saat 17-yə olan məlumata əsasən ölkə ərazisində qeyri-sabit hava şəraiti davam edib. Naxçıvan Muxtar Respublikası, Qazax Gəncə, Mərkəzi Aran və Balakən Şəki bölgələrində arabir yağış yağıb. Şimal-qərb küləyi bəzi rayonlarda və Bakıda və Abşeron yarımadasında 18 metr saniyədə güclənib. Havanın maksimal temperaturu Bakıda və Abşeron yarımadasında 19 dərəcəyə dək, Naxçıvan Muxtar Respublikasında 17 dərəcəyə dək, Mərkəzi Aran rayonlarında 20 dərəcəyə dək, dağlıq rayonlarda 11 dərəcəyə dək qeydə alınıb. Bugün bölgələrdə eləcə də Qarabağ və Şərqi Zəngəzur bölgəsində ara bir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə yağıntıların leysan xarakterli olacağı, şimşək çaxacağı, dolu düşəcəyi, dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Ölkə ərazisində müşahidə olunan qeyri-sabit, yağıntılı və küləkli hava şəraiti oktyabrın 20-si səhər saatlarına dək davam edəcək. Oktyabrın 20-si gündüz və 21-də havanın sabit, əsasən yağmursuz keçəcəyi gözlənilir.